Hörmətli izləyicilər, izləyənlər, bugün biz gəlmişik bir yardıma ehtiyacı olan bir insana yardım gətmişik, yardım eləməyə gəlmişik. Sağ olsun xeyirxah insanlar. Bizə xəbər çatdı ki, o insan çox pis vəziyyətdə yaşayır, çox ümitsiz bir vəziyyətdədir, tək tənha bir insandır. Biz də əlimizdən gəldiyi qədər həm özümüz yardım gətmişik, həm də inşallah vasitəçi olacaq. Xalqımızın xeyirxah insanları, imkanlı şəxslər də ona yardım eləsinlər. İnşallah götürək. Bu qapıdır da. Budur, gördüyünüz kimi belə bir şəraitdə yaşayır insan. Belə şəraitdə, yəni deyirlər, hamı çox rahat deyir, evdə qal, evdə qal. Belə evdə kim qala bilər? Belə kim yaşaya bilər? Nə bilmirəm, bilməm hisslərimi necə ifadə edeyim. Budur müəllim. Sizə qurban olaram. Verin ayağınızdan öpüp. Yok yok müəllim, ehtiyac yok. Az kan aldı. Biz elə sərbəst, müəllim. Gördünüz kimi, hörmətli izləyicilər, yəni mən insanın bir yardım üçün bu qədər çarəsizliyini görəndə artıq özümü saxlaya bilmirəm. Məni almışsınız bizləri. Bəli, bəli. Çox sağ olun, verin ayağınızdan öpüp. Yalvarırım. Müəllim, ehtiyac yok. Belə bir yaşda bir adamı. Ehtiyac yok. Siz çəkin, şəraiti çək qardaş. Çək də çək, çək, çək. Çək görsünlər ki, insanlar necə şəraitdə yaşayırlar. Yəni, kim yaşaya bilər burada axı? Gəlin müəllimlə bir az danışaq. Mən hər şeyi gətirmişik sizin üçün. Bu da mənimdir. Bütün zəruri ehtiyaclar var. Baxın, baxın, belə bir şəraitdə adam necə yaşasın? Ağac da quruyub. Susuzluqdan ağac böyüməyib. Mən necə yaşayayım burada? Ağacı çək də, ağacı çək. Çək ağacı. Yəni, nə bilməyib. Biz hamımız çox rahat evlərimizdə oturmuşuq, çox... Yəni... Düşünə bilirsiniz, yəni bizim ev... Kiçikdir, balacadır, gəzirik ora. Bu adam bu boyda evdə gəzir, nə qədər kalori itirir? Nə qədər kalori itirir? Üzür istəyirəm, evdir bu, bu evdir. Yəni, buna da şükür, inşallah düzələr. Hörmətli izləyicilər, mən artıq göz yaşlarıma hakim ola bilmirəm. Yəni, bu vəziyyət, bu şərait... Mən... Bizə... Yəni... İnsan tox olanda... Xəbər olmur başqa insanlardan. Elə başımız gündəli həyata qarşı bu cür insanları, bu cür şəraiti heç görə bilmirik. Heç təsəvvür eləmirik ki, belə adamlar var bu həyatda. Biz bütün zəruri ehtiyaclar var burada. Yağdır, undur, düyüdür, sonra tualet kağızıdır. Buna ehtiyac yox. Yemək yemirəm aylar. Qurban olaraq, mən təsəvvür eləmirdim, hörmətli izləyicilər, bu qədər belə bir vəziyyətdən qarşılaşacam, amma özümü tox tutmağa çalışıram maksimum. Mənim bəs, çox üzr istəyirəm, bəs bu virusun yayılan vaxtında, bu hər tərəf virus qaynayan vaxt, siz nə ilə dezinfeksiya olunursunuz, nə ilə neyinirsiniz siz? Mən yetim ispirtim var, deyilə. Babamdan qalma hüngür var ya, bu kanyaqdır, 100 yaşı olaraqca. 100 ilin kanyaqdır. Olalım budur, gəlin sizə də zəhmət olun. Kasımın olanda. Gətirin qədər, siz də dezinfeksiya olun. Yəni bizim... Bir də yaxın gəl, qardaş yaxın gəl. Evimizdə hər şeyimiz var. Spirtimiz var. Maskamız var, əlcəyimiz var. İnsan gördü nə ilə? 100 illik kanyaqla dezinfeksiya olunur.
gittim canlı şahsen. Sokağa yakan adamlar. Sokağa şeriler. Utandır ha. Utanmıyorum. Ben, bu bizim utandığımız. Bu bizim millet olarak utandığımız gibi sizin gibi insanlara. Sessiz infeksiyonlu siz. İsteyirsiniz canım. Bir dakika çocuğum dedim. Yok yok. Siz yemez zaten yemirsiniz. Yengin çeyimun tetiniz sok aşağıda sizin. Elendi çıba. Bu boydayım ben. Bas neze yığıştırırsınız? Neze? Yaşlı adam işte cüzüm sattığı kadar. Ne ayaklarım da şişim at. İlahi adam o baştan o başa zorla diyeyim sana. Ben bile çevreye yap. Ben öğreşmiş ama. Yes, Melim bu... Siz bu taştan ha... Bu evde nece ne inirsiniz? Darıkanla ne inirsiniz? Başınızı nece katırsınız? Ben de adamım da. Ben de istedim parkta gezeyim. Eğleneyim. Ben de cavanların etrafında olmaz istedim. Ama çıka bilmiyorum. Böyle yerde adam nece kalır? Bir bakın da zerbet olmaz. Evdi bu. Burada kalmam ama. Hayat içe. Bu boyda hayat. Bu boyda hayatta kim gezebilir? Oradan yani öyle evde kal evde kal demeyle değil de yani öyle evde kal evde kal. Evde kal evde bu kadar. Çok sağ olun. Sağ olun. Teşekkür ederim. Has kanaldı bu. Bu kanal diyorum ben. Ben Darıkhan'da böyle neyinizsiz ne istiyorsunuz? Darıkhan'da hiç değil. Baktım bununla çeçirdirem. Bakın. Kadın telefonudur. Etrafı da kızıl işlemelidir. Ne internete girebilir, ne Facebook'a girebilir. Ancak öyle zevk gelir, zevk gelir. Ben de isteyerek Facebook'a girip, Instagram'a girip. Man. YouTube'da tuzlu mesele, bağ mesele videolara bakın. Ben... Hürmetli izleyiciler, ben yani özümden utanırım. Özür dilerim, telefondur bu kardeş. Yaşayışımdan utanırım. Yani ben buradan bütün hayırhak insanlardan kahiş ediyorum. Bütün imkanlı şahsilerden ki... O mobil telefon şirketler, hızımıza bu Melim'e bir tane smartphone ki, hızımıza Facebook'a girsin, ne bileyim haberlerde. Bu ne yaşa işte, ne yaptım? Çok sağ olun kardeş. Ben... Bütün bu şeraite bakandan sonra yüzümü tutan... Bu rayonun icra hakimiyetine. Hardadı bu rayonun icra başçısı? Hardadı bu rayonun icra başçısı? Ay bu rayonun icra başçısı! Bəli. Ne bəli? Mənəm bu rayonun icra başçısı. Mənəm! Ben şoktayım. Aziz izleyiciler, ben şoktayım. Melem! Bu insan nece... Nece sadedir yani bu... Bu vezifeyle beni bu insanın yaşayış şeraitine bakın. Örnek götürün. Her birimiz bu insandan örnek götürmeliyiz. Has kanaldı bu. Kanal değil. Kanal değil bu. Hürmetli izleyiciler. Yemek. Ye ye biraz ye. Biraz ye ye. Doyun, yiyin, doyun.
Mənim halım pisləşir. Mənim halım pisləşir. Mən su verim. Mən belə talih, mən bir dəfə də görürəm, belə şeylə qarşılaşıram. İçin, için, xaric olsun, sudur bu. Bağışlayın. Siz bağışlayın, siz bizi xalq olaraq bağışlayın ki, biz sizə qarşı belə etinasız yanaq. Biz unutmuşuq sizi. Mən neçə vaxtı bilmirəm bu ağızda yemək yemək üçün də istifadə etmək olur. Necə ağırlı bir kəlmədir. Yazıcı olsa bu kəlmənin üzərindən roman yazardı. Ya bu qədər. Hansı kanalım? Kanal deyil. Hörmətli izləyicilər, hal-hazırda belə bu insanın taleyi bizi də çox təcrübədə hal eləyib. Yəni fikirlərimi ifadə edə bilmirəm. Yəni söz tapa bilmirəm. Mənim bəs sizin ailəniz yoxdurmu? Siz tək tənha necə yaşayırsınız? Bəs sizin doğmalar bu sardadır. Məni tək qoyub gediblər. Möhkəm olun, möhkəm olun. Hansı kanaldır? Kanal deyilik. Bəs hardadır ailəmiz? Niyə sizi atıb gediblər? Həyat yoldaşım, ömürcün yoldaşım dedim, Maldivdədir. Oğlum İsveçdədir. Kızım Norveç'tedir. O biri kızım da Brunei'de Erdedir. Hürmetli izleyiciler ama o ata kimi ayaktadır. O... Onun yüreği hala da ayaktadır. Bəli. O bəş durup. Bütün xeyirxah insanlara, bütün imkanı çatan şəxslərə xahiş eləyirəm, ona yardım eləyək. Verin ayağınızdan öpüldü. Yox, lazım deyil, mənim xahiş eləyirəm lazım. Bəs siz darıxmırsınız mı? Bəs siz tək tənha necə eləyirsiniz? Bəs neyinirsiniz siz? Sağ olsun, yenə də sağ olsun. Xeyirxah insanlarınız məni tək qoymurlar. Qayğıma qalanlar olur. Əziyyət çəkirlər, mənim üzərində böyük əziyyətləri var. Sağ olsun mənə. Həmçə. Xeyirxah insanlar, ay, çox sağ ol, çox sağ ol. Model xanımlardır, getməyə yerləri yox idi. Gördülər, mən də yaşlı insanam, gəldilər mənə baxmağa. Sağ olsun. Görürsünüz, incə ürəkli, saf qəlbli insanlar var. Gəlin sizi qucaqlayın. Necə bu insana baxın, bu insanlara baxın. Onlar necə xeyirxahdılar. Onlar, hamımız onlardan pay götürməliyik. Qoy, qızaqlayayım mən sizi. Qızaqlayayım, qızaqlayayım. Necə olmasa bunu? Yox. Gördüyünüz kimi bu iki incə qəlbli xanım, xeyirxah xanım hal-hazırda dəstək olurlar bu imkansız müəllimə. Siz öz xahiş edirəm təəssüratlarınızı bölüşərdiniz. Mən onu yağışlı bir gündə tək tənha gördüm. Məncə o birin pəncərəsinə elə kədərli baxırdı ki, ürəyim dözmədi. Hər şeyimi atdım, gəldim onun yanına. Bəs siz? Nə deyim? Hardan başlayayım, hardan danışam? Elə gözəl qarnı var idi ki, belə yekə. Heç qarnı da qalmıyor. Mən söz verirəm. Sənə söz verirəm. Hamiyə söz verirəm. Mən həmişə sənin yanında olacaq. Mən səni tək qoymayacaq. Görürsün necə insanlar var, necə gözəl insanlar var. Ay şehrin imkanı şəxslərdən. Yardım eləyin. Bizi tək qoymuyor. Çox ayşəyirəm. Bir dəqiqə üzr istəyirəm. Gözləri meydana bilmirəm. Şükürlər olsun. 190 manat mələqə verildi. Şükürlər olsun. Şükürlər olsun. Əziz izləyicilər, biz bu gündə ehtiyacı olan bir insana yardım elədik.
Heç birimizin yaşaya bilməyəcəyi, belə şəraitsiz bir evdə yaşayan bir insana yardım elədik. Xahiş edirik siz də imkanınız çatırsa, imkan çatan qədər bu insana dəstək olun, yardım edin. Qardaş, hansı kanal idi? Kanal deyilik biz, müəllim. Sağ olun.